gelmişik icraya, hakkım. Bir neçə ay əvvəl İmişli rayonunda yerləşən bazarda baş vermiş yanğın nəticəsində bir çox sahibkarlara ciddi ziyan dəymişdi. Dəymiş ziyanın ödənilməsi ilə bağlı sahibkarlardan bir qrup İmişli rayon icra hakimiyyətinin qəbuluna gediblər. Onlara yardım edilməməsindən şikayət edən rayon sakinləri növbəti dəfə ölkə başçısına müraciət edəcəklərini deyiblər. Yoxdur, gəlmişik icraya, haqqımızı tələb eləməyə. İcra da qabağımız açılmır. Bizə baxmır. Bizə baxmırlar, heç kim sözümüzü eşitmirlər. Maşın yolu kəsməyə. Heç maşın yolu intihar edir. İntihar edir. İntihar, bax, barbaqların hamısı intihara gedir. İntihar eləyir, özümüzü öldürür ki, bizə baxan yoxdur. İmişli başçı yoxdur. İmiş yoxdur, cənab prezident bizə göndərdi, başçı bizə xidmət üçün gəlib. Dərdimizi bilmək üçün gəlib, bizim dərdimizdən maraqlanan yoxdur. Deyirlər, əli üzərə uzundur, gedir. Bir saatdə gəlmiş icra hakimiyyətin qəbuluna bizi heç kim qəbul eləmədi. Bizi eşidən yoxdur, biz kimə müraciət eləməliyik? Kimə gedək? Belə çıxır ki, yəsiz bir rayonun içində yaşayırıq, kim kimə? Biz bura gəlməkdə fikrimiz budur ki, biz sahibkarlara icraya gəlmişik. Neçə dəfə biz müraciət eləmişik, bazarın müdürünə də müraciət eləmişik. Bizə heç kimə köməklik yoxdur, bizə kompensasiya vermirlər. Biz də kimlə xahiş eləyək, kimə müraciət eləyək? Birinci icraya gəldik. Bugünlərim icra da bizi eşitməsə, biz gedəcəyik, Mehriban xanımın qəbuluna gedəcəyik. İlham Əliyev, biz prezidentimizdən kömək. Əgər bizim rayon icra hakimiyyəti bizi eşitməyəndən sonra mən Mehriban qəbuluna, ay qızlar, gəlin gedəyim, haqqımızı, mən bugünkü günü dolana bilmirəm. Mənim pulum yandı, bazar yandı, mən neyinə məliyəm? Bugünkü gün mən neyinə məliyəm? Hamımız eləyik, bax bu qadınlar, biz pulumuz yoxdur ki, bugünkü günü biz bir maat çörək pulumuz olsun. Uşağımız var, özümüz var, qaynamız var. Ayın 15-i biz təhsil haqqı ödəməliyik, nə ilə ödəməliyik? Bax, bizi eşidən yoxdur. Bax, mən yoldaşım rəhmətə gitti. Mənim kreditimi qovmağı da mən ödəyir. Mənim hüzürümü qovmağı da mən verir. Mənim pulum olanda durur, malım yanmasa, xeyr olun mənə başqaları mənə haçana qədər sürüyəcəklər. Ayın 9-u gəl o bir kreditimdə. Ay bacı, ayın 14-ü mən İstanbul klinikasında gəlimin verir. Bizi eşitsən yox. Özümün ilim arvazları yox. Mən bir maat tap verim ki, mən dərman var. Ey Zakir, arvazları qeyd al, hələkə. Arvazları qeyd al, ay Zakir, bunlara bir yardım elək. Heç Zakirdən səs səmir çıxmadı ki, bu arvazlar var, yoxdur. Salam. Əleyküm əsəlam.